Diametri 8 olan çevrənin uzunluğunu tapmaq lazımdır. Çevrənin uzunluq düsturu iki cür istifadə edirik, QPR və PD. Nəzərə alsaq ki, bizdə D var, burada yerinə qoya bilərik və bir dəfəlik 8P deyə bilərik. Uzunluğu 16 cm olan vətər, deməli bu AB vətərinin uzunluğu 16 cm-dir. Mərkəzdən məsafəsi 6-dır. Bura 6-dır. Çevrənin radiusunun uzunluğunu tapın. Nəzərə alsaq ki, mərkəzdən vətərə perpendikulyar çəkmişik, onda vətər yarıya bölünür. Hətta uzatsaq axıra qədər radiusun özünü çəkmiş olsa, onda qövs də yarıya bölünür. Mən buradan əlavə bir xətt də çəkim və diqqətlə baxsanız, görərsiniz mənim bu çəkdiyim mərkəzlə çevrənin hər hansı bir nöqtəsini birləşdirdiyinə görə çevrənin radiusudur. Deməli, bu 16 idi, yarıya bölündü 8, 8, 6, 8 düzbucaqlı üçbucağa görə onda radiusumuzun qiyməti 10 imiş. Çevrənin radiusu var, mərkəzi bucağın dərəcə ölçüsü var, qövsün uzunluğu soruşur. 60 dərəcəlik qövsün uzunluğu soruşur. Biz də bilirik ki, qövsün uzunluq düsturu PR alfa bölək 180 dərəcədir. Onda P vuraq 18 vuraq 60 bölək 180. Bizə verilib ki, bu bucaq 60 dərəcədir. AO parçası 5 cm-dir, AB parçasının uzunluğu tələb olunur. Nəzərə alsaq ki, AO çevrənin radiusudur, deməli, o da BO da çevrənin radiusu olduğu üçün o da 5-dir. Nəzərə alsaq ki, bərabər yanlı üçbucağın bir bucaq 60 dərəcədir, o artıq bərabər tərəflidir. Bunlar 5-dirsə, deməli, AB də 5-dir. Bizə radiusla vətər arasında qalan bucağı verib 62 dərəcədir, bizdən ASO bucağını soruşur. Nəzərə alsaq ki, ASO hal-hazırda burada yoxdur, biz özümüz onu çəkək. ASO bucağı. S bucağına gəlin bütövlüklə nəzər salaq. Fikir edinsə, mən burada çalışdım ki, düz bucaq şərəsi qoyum. Haradan bilirəm ki, o düz bucaqdır. Bu, daxilə çəkmiş bucaqdır. Çünki təpə nöqtəsi çevrə üzərində, tərəfləri isə kəsənlərdir və ya vətərlərdir. Bunlar arasında qalan bucaq, o daxilə çəkmiş bucaq, əgər diametrə söykənirsə, həmişə 90 dərəcədir. Çünki söykənliyin yarısı qədərdir, 180-ə söykənəndə 90 olmalıydı. Bu, 90-dır. Sonra baxıram bu BOC üçbucağı. Görürəm ki, bərabər yanlıdır, çünki radius radiusdur. Bu, ştrixin qabağında nə durursa, bu ştrixin də qarşısında həmin şey durmalıdır. 62 də burada durmalıdır. 90-ın 62-si buradadırsa, 28-i buradadır. Başqa cürdə getmək olardım, əlbəttə ki, getmək olardım. Misal üçün, 62-yə 62 bucağı tapardınız. Oradan, misal üçün, yarıya bölüb bunları tapmaq olardı. Və yaxud da ki, 62-yə 62 buranı tapardınız. Yenə bərabər yanlıdır, 180-ə çıxıb yarıya bölərdiniz. Amma mənə başa düşürəm ki, bu dəfə özün daha yaxşı göstərir. Konsentrik çevrənin radiusları 8-in 5-ə nisbətindədir. Konsentrik çevrələr bilirik ki, mərkəzləri bir nöqtədə, radiusları isə fərqli olanlardır. Kiçik radiusumuza 5 pay veriblər, böyük radiusumuza isə 8 pay veriblər. Qalınlıq. Arada qalan bu halqa qalınlığı fikir verirsə əgər, bax, bu 5x-dirsə, bu da 5x-dir. Deməli, onda bu qalınlıq 3x-dir. Yəni, necə tapırlar? Qalınlığı tapmaq üçün bir qayda var, biz onu D hərfinə işarə edirik, amma distansiya sözün baş hərfi kimi. Distansiya bərabərdir R minus R şəklində. Deməli, onun haqqında danışdığı 6 cm tapmaq üçün mən böyük yerdən kiçik yer çıxmalıyam. 8x-dən 5x-i və almalıyam 6. 3x-i məqəri 6-dırsa, x deməli 2-imiş. Tələb, kiçik çevrənin radiusunu tapın. Kiçik çevrəmizin radiusu 5 paydır. 1 payımızın qiyməti 2-dir. Deməli, 10 cm-dir. Çevrə xaricindəki nöqtədən, A nöqtəsindən, ən uzaq çevrə üzərindəki ən uzaq nöqtəyə qədər məsafə, yəni hal-hazırda A-dan S-yə qədər məsafə 20-dir. Ən yaxın nöqtəyə qədər məsafə, yəni A-dan B-yə qədər məsafə isə gördüyümüz qədər öncə 8-dir. Əgər bu belə olarsa, çevrənin radiusunu tapın. Radius bizdən tələb olunur. AC parçasından AB parçasını çıxsam, BC parçası qalır. O da bizdə diametrdir. Deməli, mən BC-ni tapmaq məqsədi ilə AC-dən çıxaram AB-ni. 20-dən çıxaram, 8-ini qalır 12. Ancaq razılaşın ki, BC diametrdirsə, onda radiusdan 2 dəfə çoxdur. Bizdən də radius deyirlər. Radius bərabərdir BC-nin yarısı. Yəni, 6. Radius 7,5 cm olan çevrənin mərkəzindən AB vətərinə qədər olan məsafə 4,5 cm olarsa, AB məsafəsini tapın. Deməli, mərkəzdən vətərə qədər məsafə, bu perpendikulyarımızdır.
Bu isə bizim radiusumuzdur. Radiusumuzun qiyməti 7,5-dir. Perpendikularımızın uzunluğu 4,5-dir. Bu kiçik parçanı tapa bilərik. Misal üçün adını qoyaq A, H, B, H bu şəkildə. Pifaqor teoremindən 7,5-in kvadratından 4,5-in kvadratını çıxarıq. B, H bərabərdir. 7,5-in kvadratı çıxaq. 4,5-in kvadratı. Kvadratlar fərqli kimi açmaq elə başa düşürüm daha doğru bir addım olar. 7,5-dən 4,5-in çıxsaq. Bunu kökün altına salaq. Çünki kvadratını yazmamışam. 7,5-dən 4,5-ini 3. Toplasam 12. 36-dan da 6. Bura 6-dırsa əgər, onda bura da 6-dır. Çünki dedi ki, mərkəzdən vətərə indirilmiş perpendikular vətəri yarıya bölür. 6-dır, 6-dır. Bunda AB parçası 12-dir. AOB bucağı bizdə 120 dərəcədir. Nəzərə alsaq ki, bu bərabər yanlış bucaqdır. Çəkdiyimiz hündürlükdür, onda deməli həm də tən böləndir. 60 dərəcə. Hər tərəfi yazmıram, aydın məsələdir ki, hər tərəfdədir. AB vətərinə qədər məsafəsi 6-dır. AB vətərinin uzunluğunu tapın. Əgər bu 60 dərəcədirsə, razılaşın bu 30 dərəcədir. 30-un qarşısında hər nə durursa dursun, 60-ın qarşısında ondan kökdə 3 dəfə çox durur. Deməli, 6 kökdə 3 durur. Bu 6 kökdə 3 isə, bu da 6 kökdə 3-dür, artıq danışdıq bu barədə. Deməli, AB parçası 12 kökdə 3-dür. Çevrənin mərkəzindən 3 cm və 4 cm məsafədə yerləşən AC, AB perpendikular parçaları çəkilir. Məsafə yenə təkrar edək ki, perpendikularlıq anlamındadır bu hal-hazırda. Bu da buradan bura qədər perpendikular 3-dür, buradan bura qədər perpendikularımız isə 4-dür. 3-dür, 4-dür. Əgər mən mərkəz ilə çevrənin ixtiyari bir nöqtəsini, hal-hazırda məsəl üçün A nöqtəsini birləşdirsəm, o olur çevrənin radiusu. Çevrənin radiusunu tapmaq bu saat problem deyil. Bu 4-dürsə, bu da 4-dür, 3-4, deməli bura 5-dir. Çevrənin radiusu 5-dirsə, deməli o da diametri 2 dəfə çox 10-dur. Radius 10 cm olan çevrənin AB qövsünə söykənən daxilə çəkmiş bucağı pi bölək 4 olarsa, AB qövsünün uzunluğunu tapın. Burada ehtiyatlı olmaq lazımdır. Bayaqlar biz birbaşa L düsturunda gətirdik yerinə qoyduq. Pi r alfa bölünsün 180 dərəcə. Burada ehtiyatlı olmaq lazımdır ki, bizə daxili bucağı veriblər. Bizim burada istifadə elədiyimiz alfa isə bu mərkəzi bucaq olmalıdır və ya konkret olaraq qövsün özünün dərəcə ölçüsü olmalıdır. Daxili bucaq bilirsiniz ki, söykəndiyi qövsün yarısı qədərdir. Bu, əgər pi bölək 4 45 dərəcədirsə, onda bizə lazımdır 90 dərəcə. Adınla burada alfa 1 qoyum ki, bir-birindən fərqlənsinlər. Qiymətlər qoyaq yerinə pi, vuraq 10, vuraq 90 dərəcə, bölək 180 dərəcə. 5 pi. Radius 13 cm olan çevrənin diametrinin müxtəlif tərəflərdə uzunluqları 24 və 10 cm olan iki paralel vətər çəkilmişdir. Mərkəzdən gördüyünüz kimi müxtəlif tərəflərdədirlər. İki vətərdir. Bu vətərlər arasındakı məsafəni tapın. Əslində siz bu ikisini toplayıb yarıya bölsəniz, birbaşa cavab hazırdır. Ancaq da radiusun da adı çəkilib. Gəlin, radiusdan da istifadə edək. Çoxun, bir radiusumuzu bura çəkirəm. Bir radiusumuzu bura çəkirəm. İstənilən halda radius bilirsiniz ki, radiusdur. Mərkəzdən çevrənin hər hansı bir nöqtəsinə qədər olan məsafəsi. Bizdən isə bax, bu parçanın uzunluğunu soruşub vətərlər arasındakı məsafəni. Bu parça da bizdə məsafə perpendikulardır. Bunun uzunluğu 13-dür, bunun da uzunluğu 13-dür. Bu 10 idi, 5-dir. 5, 13-dürsə, deməli, bura triadamıza görə 12-dir. Çünki 13-ün kvadratı 169, 25-in çıxanda 144, 12. Yenə burada, bura 12-dir. 13, 12, deməli, burada 5-dir. Onda 12-nin üzərinə 5 gələk. Bizim məsafəmiz hazırdır. Məsafəni elə M hərfi ilə işarə edirəm. Məsafəmiz 5 də gələk. 12, 17-dir. Bir daha təkrar edirəm. Şifahi qaydası 24 plus 10 bölək 2, 34-ün yarısı 17. Radiusları 7 və 5 cm olan iki çevrə xaricdən toxunur. Gördüyünüz kimi xaricdən toxunan iki çevrəmiz var. Bu çevrələrin ortaq nöqtəsindən keçməyən iki ortaq toxunanları çəkilmişdir. Ümumiyyətlə, bu xaricdən toxunma zamanı 3 ortaq toxunanımız var. Deməli, bir toxunan, iki toxunan, bir də bu toxunma nöqtələrindən keçən toxunan. Amma bunu təklif edir ki, onu çəkməyin. Yerdə qalan ikisini çəkin. Çəkdik. Gördüyünüz kimi bu toxunanlar kəsişdilər. Həmin kəsişmə nöqtəsindəndir, bu toxunanların kəsişmə nöqtəsindən. Böyük çevrənin mərkəzinə qədər olan məsafəni tapın. Deməli, bizdən tələb olunan AO məsafəsini tapmaqdır. Amma bir də vurğulayaq ki, radiuslar bizə verilib. Biri 7-dir, biri 5-dir.
5-dirsə əgər bunların hər biri 5-dir, çünki ikisi də bunun radiusudur. Bura 7-dir. Bu məsafəni bilmirik, x qoydum adına. Sonra bizə əlavə parçalar lazım gələcək. Biz burada üç bucaqların oxşarlığından istifadə edək yəni. Artıq bilirsiniz ki, qayda kimi keçmişik ki, nəzəri tərəfdəki mərkəzdən toxunma nöqtəsini çəkilən radius, ümumiyyətlə, toxunma nöqtəsini çəkilən radius toxunana perpendikulardır. Perpendikulardır mənim, bu da perpendikular çünki həmin prinsiplə qurulub. Bu da 5-dir, çünki radiusdur. Bu da 7-dir, çünki bunun radiusudur. Bizə maraqlıdır A, B, O 1 üç bucağı və A, S, O 3 bucağı. Bunda deyirəm ki, bu kiçik üç bucağın hipotenuzu x plus 5, böyük üç bucağın hipotenuzuna nisbəti x plus 17, deməli x plus 5-in, görürsünüz, bunun mərkəzinə qədər olan bu hipotenuzdur, bu düz bucaqlı üç bucaq üçün. X plus, gördüyünüz burada, x plus 17, buna nisbəti hipotenuzun hipotenuza, katetin katetə, 5-in 7-yə. Çarpaz bura. 5x plus 85. Yəni 7x-dən 5x-in çıxsaq 2x, 35 gəlsə sağ tərəfə 50, x də bərabərdir 25. Bizə isə lazımdır AO məsafəsi. AO da gördüyünüz kimi x plus 17-dir. AO məsafəsi bərabərdir x plus 17, o da bərabərdir. X-i tapdıq 25 plus 17, 42. Çevrənin diametrində müxtəlif tərəflərdə yenə uzunluqları 30-16. Bu, yəqin başa düşünsəniz, 29-un çalışmanın tərs çalışmasıdır və 32-nin tərs çalışmasıdır. 30-16 olan iki paralel vətər çəkilmişdir. 30 və 16. Bu dəfə vətərlər arasındakı məsafə verilib 23-dür. Bizdən tələb olunur ki, radius tapaq. Yenə şifahı tapa bilərsiniz. 30-16, yarıları 15-8, 8-15-17. Yəni şifahı qaydası budur. Ancaq o ki, qaldı indi yazılı qaydasına, desəm ki, buranı bilmirəm, bura x-dir, onda bura olmalıdır 23 minus x. Mən bu ikisinin kvadratlarını toplasam da radiusun kvadratı alınır, bu ikisinin kvadratlarını toplasam yenə radiusun kvadratı alınır. Deməli, bunun kvadratları cəmi, bunların kvadratları cəminə bərabərdir. 64 plus 23 minus x-in kvadratı bərabərdir, 15-in kvadratı 225 plus x-in kvadratı. Keçirək bir tərəfə və s. və ilaxır həll edək, eri tapaq. Amma bir daha şifahi qaydasını deyirəm. 15-dir, 8-dir. Bizdə bilik, triadaya görə 8-15, 17 gətirir. Yəni, belə deyək, bunların kvadratlarını toplayıb kök alsanız, sizə bir sizdə alınacaq qiymət, hökmən radiusun qiyməti. Bizə verilib bu bucaq 60 dərəcədir. İki toxunan arasında qalan bucaq. Bizə verilib toxunanların keçmə nöqtəsindən mərkəzə qədər olan məsafə AO 24-dür. Qövsün uzunluğumuzdan tələb edilir. Biz bilirik ki, bu 60 dərəcədirsə, onda BS qövsünün bu hissəsi 120 dərəcədir. Çünki bu ikisinin cəmi 180 dərəcə eləməlidir. 360 dərəcənin 120 dərəcəsi buradadırsa, onda N hissəsinə aid olanı 240 dərəcədir. 360-dan çıxdıq 120-sini. İndi artıq qövsün uzunluğunu tapa bilərik. Bir də bir şərtlə radiusumuzu da tapaq ondan sonra. Radiusumuzu çəkək. Buradan ya aşağı fərqi yoxdur. İstənilən halda o da düz bucaqlı üç bucaq alındı. Çünki dedik ki, toxuma nöqtəsində çəkilmiş radius toxunanın perpendikulardır. Bu 60-dır, deməli onda 30-30 parçalanma gedir. 30-un qarşısındakı katet hipotenuzun yarısına bərabər. Nəzərə alsaq ki, bunun qiyməti 24-dür, deməli də radiusumuz 12-dir. İndi artıq başlaya bilərik. L bərabərdir. Nəzərdə tuturam, bax bu qövsün. Pi vurax radius vurax alfa bölünsün 180 dərəcə. Onda deməli, 60-a ixtisar eləsək, 3-ü burada qalar, 4-ü burada qalar, 16 pi. Çevrənin diametri vətərlə 45 dərəcəli bucaq altında kəsişərək, onu uzunluqları 2, 6 olan parçalara bölür. Deməli, vətərin burada alınan hissələri 2, 6. Aralarındakı bucaq da 45 dərəcəli. Şəkil bir qədər böyük çəksədim, daha yaxşı olar, deyilə başa düşürəm. Buradan perpendikular çəkirəm, çünki dedi ki, məsafə tapılmalıdır. Çevrənin mərkəzindən vətərə qədər olan məsafə. Vətərin uzunluğu, səydə vətərin uzunluğu 8 imiş. Biz bilirik ki, mərkəzdən vətərə indirilmiş perpendikular vətəri yarıya bölür. 8 imişsə, 4-ü burada qalmalıymış, 4-ü burada. Bu 4-ün 2-si buradadırsa, 2-si də buradadır.
Nəzərə alsaq ki, bu 45 dərəcədir, onda bu bərabər yanlı düz bucaqlı üç bucaqdır. Bu 2-dirsə, deməli bu məsafə də 2-dir. ABS-də 4 bucaqlısı və hər biri onun 3 tərəfinə toxunan 2 çevrə verilmişdir. AD əgər 18 olarsa və çevrələrin kəşmə nöqtələri MN işarə eləmişəm, arasındakı məsafə 6 olarsa, AB-ni tapın. AB gördüyünüz qədərincə çevrənin diametrinə bərabərdir. Yəni, buranı 2R adlandırmaq olar. Gəlin, mən bu şəkilin bir hissəsini kənarda çəkim. Təsəvvürün ki, bax, bunun özü bir düz bucaqlıdır. Düz bucağın kənarı gətirib qoysam əgər. Onda bunun daxilinə, tam mənasından daxilinə deyil, bu şəkildə bir çevrə çəkir gördüyünüzdə deyincə. Mən də bunun üzərində danışacağım. Eyni şey burada üçün də keçərlidir. Bura gördüyünüz qədərincə radiusdur. Bura dedik ki, radiusdur. Buradan bura qədər məsafə. Yergəm üçün bura nə desək? Perpendikulardır. Burada həmin şeyi deyirik. Burada perpendikulardır. Sonra üçün desəm ki, bura M-dir. Bura N-dir. Onda R plus M bu hissə 18-in yarısı 9-dur. Çünki buradan burada həmin şeydir. Deməli, onda kənarda yazıram R plus M bərabər 9-dur. M-i burada R ilə ifadə eləsəm, onu da mən R tapmalıyam. 9 minus R-də. İkinci bir tərəfdən baxaq bu ikisinə. Bu ikisi gördüyünüz kimi AB-yə bərabərdir. Baxın, bura M-dir, bura N-dir, bura 6-dır. Bunun üzərindən daha rahat izah etmək mümkün olacaq. Hələ ki, burada danışaq. Deməli, bura 2R-dir. Deməli, onda burada 2R-dir. Onda 2R dediyimiz əslində 2N plus 6-dır. Yəni, 2R parçası və bu parça 2 dənə N və 1 dənə də 6-dan ibarətdir. 2N plus 6-dan ibarətdir. Hər tərəfi 2-yə bölsəm, R bərabərdir N plus 3. Yerlərini dəyişim. Daha doğrusu, N-i saxlayıbmış gəlsin bura. N bərabərdir R minus 3. Qəsdən bilərəkdən R-ləri sağ tərəfə keçirirəm ki, indi quracağım ifadədə mən R-i tapım. Diqqət eləsəniz, bu nöqtədən verilmiş çevrəyə bir toxunan, bir dənə kəsən çəkilib. Toxunanın kvadratı bərabərdir. Kəsənin çevrə xaricində qalan hissəsi ilə özünün hasilinə. Yəni, onda M kvadrat bərabərdir. N vuraq. N plus 6. Bizə də bunların ifadəsi var. Yerlərini yazıq. Onda M əvəzinə 9 minus R yaza bilərəm. Bərabərdir. N R minus 3-dür. Vuraq. N plus 6. Bunun üzərinə 6 gəlsəm, R plus 3-dür. Sol tərəf açsaq, 81 minus 18 R plus R kvadrat bərabərdir. Bunlar qoşmadılar. R kvadrat minus 9. R kvadratlar islah getdi. 18 R bərabərdir 90-dırsa əgər, R bərabərdir 5-dir. Bizdən ancaq fikir versəniz, A, B-ni soruşublar. A, B isə 2 R-dir. Deməli, onda A, B bərabərdir 10-dur. AB parçasının uzunluğu verilib 18-dir. Gördüyünüz kimi xaricində toxunan çevrələrdir. Bu çevrələrin uzunluqları cəmini soruşurlar bizdən. Mən bunun diametrinin adını D1, bunun diametrinin adını D2, bunu da D3 uyğun şəkildə qoysam. Onda birincinin çevrəsinin uzunluğu PD1, PD2, PD3 şəklində bunları hesablayıb toplaya bilərəm. P-ni ortaq vuru kimi çıxarsam D1 plus D2 plus D3. Diqqət eləsəniz elə bu üçünün cəmi bizə AB parçasını verir. Onda qiyməti 18-dir. 18 P.